Salam gözəl Pastiviz ləzəri, mən Maksud Mahmudov həmşək kimisinin qarşısındayım. Deməli, İraq-İraq, xanımdan İraq, anabacıdan, gəlindən, nə deyim, qadından uzaq, Azərbaycanda bu günləri bir məhluq, faşə məhluq, soska məhluq, bu Pərvin Abiyev haqqında mən bu günləri səhər-səhər onun porno görüntülərini paylaşmışdım. Düzdür, bu böyük bir sensasiya şəhərdə səbəb oldu ki, Pərvin Abiyeva abırlı bir kız da demiyorum, kız xeyla ondan uzaq. Ya abırlı bir məhluqdur. Cəmağa belə sensasiya düşdü. Həmin bu şərəfsiz kız çıxdı. Düzdür, mənim onunla işim olmayacaqdı qətiyyən. O, çünki çıxdı efirdə. Başladı Qabil Məmmədov. Qabil Məmmədov yalandan heç vaxt danışmaz. Onun haqqında nəsətdi. Sonra mən demə bir dəqiqə mən bunu tanıyıram da. Bu kimdir? İndi şəhərdə böyümüşük də. Bu kimdir? Bu nə soskadır? İndi gedib ağzını məndən uzaq. Belə eləyib, belə. Sonra da mən video bunun intim görüntülərini göstərdim. Şayə bıraxdı ki, mən də öyləm. Belə bir çıxdı əlbəttə. Sən 500 dollara satılmışsan. Ay papağı boş. Ay papağı boş. Gedirsən qonun buldu nədir orada danışır boş-boş. Gedirsən maksıddır, bilmirəm nədir, özün kimi dılğırlarla birləşirsən, videodur. Ay sən ne qədər şərəfsiz adamsan ki, kimsincə, kim üçünsə video şoplatdırırsan. Deməli, buradan Qabilə deyirsən ki, 500 dollara satılmışsan. Ay cındır qızı, cındır. Qabil 500 dollara satılsaydı, satılsaydı. Mən bilirəm Qabilə nələr təklif olunur. Mən bilirəm bunu. Amma dediyindən dönmür. Ay şortu kızı, şortu. Bir dodağıma bax, bayaq dedim, bizdən uzaq. Belə. Ağzı belə niyə eləmişsən indi? Yenə özün bilərsən, darlaşdırmışsan ağzı. Yenə özün bilərsən, öz işindi. Mən bundan danışmıram. Cındır. Orada deyirsən, bir gombul var. Gombul olmaq olar. Balaca boy olmaq olar. Düzdür, mənim boyum 1.80-dir. 2 metr olmaq olar. Amma sən nəslindəki kişilər var, hələ oğraş olmaqdan səlib, mənə kimi gombu, Qabili söylürsən, 500 deyirsən manata göz satılan, qoy hələ olsun ondansa. Amma sənin nəslindəki başına papaq qoyanlar var, bilmirlər ki, bunların bacı deyin, bacıdan uzaqsan, bacıya layiq deyirsə, gəlindən uzaq, gəlinliyirsən, mən o dəfə dedim, Pərvin Abiyeva, mən əgər, bilim ki, sənin həyatında 3 kişi olub, ondan başqa olub, çıxıb buradan deyərəm, Pərvin, səndən üzr istəyirəm, sənin həyatında 3 yox, bəlkə 3333 kişi olub. Mən bunu deyirəm. Bunlar yenə öz işindir. Kimə verirsən, kiminkini məndən alıb ağzında neyinsə, yenə öz işindir, nəyimizə lazımdır. Əsgərə ilişdim və dedim ki, bu kasıb kim deyə mənə zəng eləyir. Ha, cındır qızı cındır, elə danışırsan ki, Rockefellerin başçı qızısan, Trumpla da Trump da atoğun əmsi oğlu olub. Hərçəndə o da getdi. Mən bundan danışmayacaqdım. Yadva gəlir, mən sən deyim ki, sən Türkiyədə 2019-cu ildə bir polis oğlan var idi. Qoyan da bir qısa videosunu qoyub, izləyicilər baxsınlar. Bu polis oğlan var idi, bədbəxtim başını yedim. Qabağında oynuyordu, ne belə. Gəl, sevirdi onu. O da qaz idi, də qaz bir cindəndir. Adı səfirəməyəmsə Murad olmalıdır. Bəli. Murad Abdullayev, qaz gücündəndir, qaqaş da əllərini göylə aparmışdı ki, elə bir daha bundan başqası yox da bu qaqaş. Yedim bunun başını, bunun başını yedim, bu qaqaş da elə bilirdi ki, açısı o da sən bir dənə onun üçün lotereyasan, düşünsən, elə həyatında birinci qız sənsən, ay Murad, Pərvin kimlərinin həyatında, səni kimi Muradlar, Pərvinin bu yaşına kimi, bəlkə bir onlarla yox, yüzlərlə olub, Pərvin olmağına görə də, bir ha Porsche nəyə bağışla, mənə də bağışla, sərçəndə mən gömbulam, mənə Porsche bağışlamazlar, Tolikası da bizdən, əstafulla, Tolika Bayram Nurluya bağışlayarlar. Hə, əzləyicilər, mən dedim ki, birinci və sənin ağzında nəsə var idi o bir oğlanın, öz işindir, ağzında nə ola bilər, yenə öz işindir, cındır, mən sənə bir ananın səs yazısını qoyacam. Halbuki 2019-cu ildə onun balasını həmin bu Muradın
Qardaşıyla bir yerdə getdiniz Kiyevdə yenil keçirməyə. Akası bunun ürəyi xəstə imiş. İçirtdiniz, içirtdiniz. Sən də Azərbaycanlısan da. Elə bildin ki, pul başı açıb daşır da pul. Oturdum bu qardaşın üstündə, o qardaşın üstündə. Ürəyi dözməyib öldü. Fakt. Orada burada deyirsən ki, gördünüz, porno videonu tez götürdük. Ay sən başın üçün, soska qızı soska. Mən YouTube'da problem olmasın deyə qoydum, onu götürdüm. Sənə söz verirəm. Soskayev, Soska, Pərvin Abiyev yoxa. Mən o videonun porno versiyasını qoyacam. Və mən bir ananın səsiyasını qoyacam. Çox xəyş edirəm, Məqsud Bey. Bilmirəm, sənə oğlum mu deyim, qardaşım mu deyim. Çox mühüm. İl təzə çıxıbdır. Hələ heç özümüzə gəlməmiş inanın. Bax, bu tərbiyəsi Allahın lənətinə gəlmiş qız. Sizi ona görə təşəkkür edirəm ki, onu elə bir abir elədiniz. Onun əgər vicdanlı atası, onun əgər qeyrətli atası, qardaşı, əmisi oğlu sizdir, Qabil müəllim demiş. Ondan sonra dayısı oğlu olsa da onu tikə-tikə doğramalıdırlar, tikə-tikə. Onu azadlıq meydanından asıb, hər gələn bir bıçaq götürüb onun ətindən kəsməlidir ki, başqalarına da tərbiyəsiz yola gedən qadınlara da dərs olsun. Yenə xahiş edirəm, Maksud qardaş, Maksud oğlum, xahiş edirəm. Bunu təkcə özünüz oxuyun. Xahiş edirəm, yaxşı mı? Məni ekrana zana verməyin. Çünki məni qınayanlar bilirəm. Qızım dalaşar mənlə, istəmirəm. Qızım onsuz da canlı meyit elə bil. Bütün həyatı qaralıb o qızın. Özünü müəllim idi. Gecikin Əmirəli məktəbində dərsi. İndi Cavidan elə dünyasını dəyişəndən sonra heç məktəbə də getmir, işə də getmir, işdən çıxır. Bədbəxt elədi bir ailəni o qızı. Bir biz eləməyib. Çoxlarını o bədbəxt eləyibdi. Çox xahiş edirəm. İndi çalışacağım Cavidanı da şəkilini atacağım. Sizə baxın, görün necə üzü nuru, ağıllı, tərbiyəli qızla həyalı olan idi. Valla. Çox təşəkkür edirəm sizə. Allah sizdən razı olsun. Hamınızı bütün blokerə bax, elə mən hər gün sizləri izləyirəm. Hər Pərvin Abiyeva. Burada bu ananın fəryadı çoxdur, danışığı. Soska qızı Soska. Şərəfsizin belindən gələn çıxıb deyirsən ki, mən onlara gör nə edəcəm. Sən bizə hər şey edə bilərsən. Belə də virtual. Bu ananın, bu nənənin fəryadına cındır. Sən pula görə bilirsən ki, oğlan ürəyindən xəstədir. Apartdırırsan oğlanı Ukraynada. Kef çəkmək üçün 24 yaşında oğlan dünyasını dəyişir. Bir qardaşını işdən çıxardırlar. Cırıq qızı cırıq, beqeyrət qızı beqeyrət. Fahişənin belindən gələn ağzını belə qoyub soğurmaq üçün ağzını belə eləyən fahişə. Bunlara nə deyirsən, hə? Hamısı yalandır. Sənə tərifləyənlər, sənə dəstək edənlər var. Özün kimi soskalar, özün kimi oğraşlar. 70 yaşında ananın göz yaşlarına bax. Oğlumu deyir, apardı birini bədbəxt eləni, birini də qara dünyaya apardı. Sən cındır, sən fahişə, sən oğraş. Deyirəm də, danışanda deyirsən, atam, qardaşım belə qeyrətçil, ağdaş. Cəmatın qabanda baş əyirəm. Yaxşı dostlarım, yaxşı qardaşlarım var. Səni kimi
Fahişə, səni kimi sosqanın atası deyə bilməz ki, mən Ağdaşda yaxşı oğlanam. Yaxşı kişinin qızı, yaxşı kişinin nə bilim, nəyi bilinməlidir ki, onun qızı Kiyevdə, oteldə kimlə cikildəşir və yaxud Bakıda, sahnalarda kimin qucağında cingildəşir. İndi bildim Pərvin Abiyeva, Soska qızı Soska. Əskərə deyəndə ki, sən kimsən, get torpağı qorumalısan da kasıb, kasıb mərd olar, qeyrətçi olar. Sən sonradan görən, şortu dışovka, divara işiyən, bil kimlərə ilişirsən, bizlərə ilişmə. Sən əgər o saldatla çıxıb, o əskərlə çıxıb və yaxud bugün mən sənin o videoyu göstərəndən sonra porno videoyu ağzından oynadırsan, öz işindir. Yenə deyirəm, bu yaşva kimi ağzına girənlərlə Bakı Ceyhan turbasını çəkmək olar, yanaşı düşsün. Ağıllı, gəl bizlərlə işin olmasın. Oldu Pərvin Abiyeva. Bu sənə xəbərdarlıqdır. Dalı pis gəlir. Sağ olun, əzizləyizlər. Bir daha bu verişə baxan analar, bacılar, istəyir qardaşlar, kişilər, hamımızdan üzr istəyirəm, mən söhüşçül olmamışam, olan da da öyləm. Belə soskalara bu da azdır. Sağ olun.